Orada benzin döktü. Dedi ki sen burada yandırırım. Üzüm stovlar var, evet. Beton. O stovlardan da set kasplar ondan. Böyle set kadı bağlayıp var da böyle. Məni böyle kollarından, boğazından, ayaklarından böyle məftilə bağladılar. Artık sözü ehtiyac yoxdur. Erməni vəhşiliyinin canlı şahidini dinleyip necə bir şərəfsiz düşmənlə mübarizə apardığımızı anlayacaksınız. Hadisələri görməzdən gələn dünya. Haqdan ədalətdən dəm vuran Avropa. Böyük Ermənistan qurmaq arzusuyla cılız yollara əl atan mənfir düşmanın insanlığa sığmayan əməllərinə kör, kar, lal oldu. Susturmağa çalışdılar, alınmadı. Əsirli həyatı yaşayanlarımız da hayqırdı. Haqqımız olanı geri aldıq, geri qaytardıq. İndi canlı şahidlərin diliyle tariximizi yenidən yazıb haqqın naxaq üzərində qələbəsini təmin edirik. Adımları isə əsirlikdən qaydanlarla atırıq. Sınanmış, sınmamış. 30 illik qara ləkəni alnımızdan silən zəfər yolundan daşları təmizləyənlərlə birgə. Diqqətiniz diqqət TV-də olsun. Hərbi əsirlikdə olmuş Umar Nəsubov öz yaşadıqlarını bizimlə bölüşəcək. Vurur 4-5 təpik deyən kimi gedirsən üstündən. Su belə qalırsan. Atır vedreylə su. Ayılırsa yenidən deyil. Yenidən qışqırırdım, söyürdüm. Yəni yenə də döyürdülər. Ya da başqa nəyə gücüm çatırdı ki? Çıxartdı ağzından, kərpədindən mismasiyon kərpətini gətirdi ki, qızıl ağzında var. Baxdım ki, yoxdur. Deməli, kərpətində yoxdur, mən ağzında əvvəldən qızıl olmuyor. 4 dən sağ dişimi qopartdı, çıxartdı burada, belə. Bir tapa tutdu da, belə, o biraz ağız yenilə olur. Çıxartdı, getdim özümlə. Belə uzağını vəziyyəti sifətimə baxırdı. Söz tutmur ki, bu adamın dili bir kəlmə danışdı ki, oğul, sən sağ sağ. Bir kəlmə bu adamın dili söz tutmur.